Hər vaxtınız xeyir olsun. Satışa yeni bir şəxsi tikili həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 2 mərtəbə 4 otaqdan ibarətdir. Şəxsi özünə tikilmiş evdir. Yerləşmə yeri Zabrat bir qəsəbəsidir. 192 nömrəli məktəbə çox yaxın məsafədədir. Həyətə iki maşın rahatlıqla daxil olur. Ağac və gül əkmək üçün yerdə saxlanılıb. Kanalizasiya sistemi mərkəzidir. Burada əldamıdır. Yolu da asfaltdır. Qeyd etdiyim kimi məktəbə də çox yaxın məsafədədir və içərisində təmir işlərindən müəyyən qədəri qalıbdır. Və hal-hazırda pula ehtiyacı olduğu üçün satır. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Polu parketdir. Sağda qonaq otağı. Ev şəxsi özünə tikilmiş evdə qeyd etdiyim kimi qonaq otağının ölçüsü 4-ün 10-a inşa olunubdur. Qapılar və bir də aboy işləri qalıbdır. Solda da mətbəx, pəncərəsi həyətə baxır. Hamam və sanitar qovşaq ikisi birlikdə, yeri də istifoldu. Qalxaq ikinci mərtəbəyə. Və bu pilləkanın alt hissəsindən də zirzəmi hissəsinə keçid var. Bura ikinci mərtəbənin dəhlizi. Dəhlizdən də otaqlara paylanılır. Sağda hamam və sanitar qovşağı. Yeri də istifoldu. Sağ tərəfdə bir otaq və buranı da qardırob eləmək mümkündür. Solda ikinci otaq və üçüncü otaq. Ev yerləşir Zabrat bir qəsəbəsində 192 nömrəli məktəbə yaxın məsafədədir. Sənədi bələdiyyə sənədidir. Qiyməti 130 min manat. Qiyməti yenidən qeyd edim 130 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.